Salam, hörmətli kanalın izləyiciləri. Günün sonu verilişi efirdədir. Sizinlə mən aparıcınız Xəyal Əzizovdur. Bildiyimiz kimi, Milli Şura ötən həftədən etibarən miting müzakirələrinə başlayıb. Qurum artıq dünən 9 aprel tarixində növbəti mitingini təyin edib. Bu günlərin bu mövzunu müzakirə edəcəyik. Qunağımız Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü hüquqşünas Namizəd Səfərovdur. Namizəd bəy, studiyamıza xoş gəlmişsiniz. Çox sağ olun. İlk sualım belə olacaq. Yəni, ötən həftədən müzakirələrə başlandı və artıq dünən miting barədə qərar qəbul edib. Yəni, siz cəmiyyətdən sosial sifarişi görə bildinizmi? Hər vaxtınız xeyir. Hər şeydən əvvəl qeyd edim ki, müxalifətin ümumi mitingləri bu il keçirilməyibdir. Yəni, keçən ilin sentyabrında biz bir neçə miting keçirmişdik və bundan sonra mitinglər arasında uzun bir fasilə yaranmışdı. Cəmiyyətdə də müxtəlif vaxtlarda etiraz aksiyaları keçirilməsi tələbləri irəli sürülür. Müxalifətin bu məsələyə ciddi yanaşması tələb olunurdu. Biz də öz növbəmizdə cəmiyyətdə belə bir sifarişin mövcud olub-olmadığını aydınlaşdırmaq üçün son zamanlar sosial şəbəkələrdə əhali arasında bir neçə dəfə sorğular keçirmişik və ümumiyyətlə bu sorğular və ilin əvvəlindən də belə əhali arasında miting tələbləri ilə bağlı çağırışları nəzərə alaraq Milli Şura Koordinasiya Mərkəzi özünün dünənki iclasında 9 aprel 2016-cı il tarixdə 15:00-da Məhsul stadionunda ümumi xalq etiraz mitingi keçirməsi qərarına gəlibdir. Düşünürəm ki, həqiqətən də bu yalnız bir müxalifət qüvvələri olaraq Milli Şuranın Koordinasiya Mərkəzi olaraq bizim qərarımız deyil, ümumi xalqın qərarıdır. Cəmiyyətdə olduqca müxtəlif hadisələr baş verir və bu hadisələrə ictimaiyyətin reaksiyası olur. Bu reaksiyanı da izhar etmək üçün, cəmiyyətə çatdırmaq üçün, əhalinin baş vermiş hadisələrə siyasi hüquq qiymət vermək üçün hesab etdi ki, mütləq müxalq mitingi keçirilməlidir və mən əminəm ki, bu miting olduqca izdihamını keçirəcəkdir və əhalinin müxtəlif təbəqələri bu mitingdə iştirak edəcəklər. Mitingdə danışılmalı, söhbət etməli, cəmiyyətin nəbzini yoxlamalı olduqca mühüm hadisələr var. Yəni, cəmiyyətdə baş veribdir. Çox təəssüf ki, hakimiyyət baş verən hadisələrə, cəmiyyətin, ictimaiyyətin tələblərinə olduqca etinasız yaraşır. Cəmiyyət tərəfindən irəli sürülən sualların heç birinə cavab verilmir. Belə, bu, indi hal-hazırda kütlə ilə, əhali ilə hakimiyyət arasında böyük bir uçurum yaranıbdır. Hakimiyyət atdığı addımlarda, addımlara görə heç bir hesabat vermir. Əhali tərəfindən, ayrı qruplar tərəfindən edilən sorğulara da heç bir cavab verilmir. Bugün bu sualları bir daha hakimiyyətə ünvanlandırmaq üçün, baş vermiş hadisələri araşdırmaq üçün miting ən yaxşı bir vasitə kimi. Tələblər nə olacaq mitingdə? Hansı tələblər? Hal-hazırda doğrusu tələblərin məhz nədən ibarət olduğu aydınlaşdırılması da, yəni mitingə kimin cəmiyyətdən özünün də bugünkü, artıq dünəndən bəri mən baxmışam sosial şəbəkədə ayrı-ayrı tələblər irəli sürülür. Yəni bu tələblərin mitingdə səsləndirilməsi tələb olunur, xahiş olunur. Biz də bütün bunları nəzərə alıb, yəni həm meydana çıxarılacaq şüarları, həm də səsləndirəcək fikirlərdə bu tələbləri irəli sürmək fikrindəyik. Yəni bu bilavasitə bizim hakimiyyətlə, hakimiyyətin atdığı addımlara adekvat reaksiyamız olacaqdır bu miting. Yəni hakimiyyətdən törətdiyi hərəkətlərə görə, atdığı əməllərə görə biz sorğu tələb eləyəcəyik, sual soruşacağıq. Yəni çalışacağıq ki, yaxşı olardı ki, bəli, bizim bu suallarımıza hakimiyyət nümayəndələri də gəlsin, orada xalqın qarşısında açıq şəkildə cavab versin. Lakin düşünürəm ki, bütün bunlar olmasa da biz öz ritorik suallarımızı, hakimiyyətə ünvanlanan suallarımızı, tələblərimizi bu mitingdə qoya biləcəyik. Namizəd bəy, mitingdə belə deyək, cəmiyyətdə bir gözlənti də var. Yəni hamı deyir ki, insanlar, yəni partiya üzvü olmayan insanlar əsasən bunu deyirlər. Deyirlər ki, yəni nəyə görə müxalifət məsələn mitingi bir arada eləyə bilmir? Yəni etirazları bir arada təşkil eləyə bilmirlər. Yəni Milli Şura ayrıdır, Müsavat ayrıdır və müxtəlif partiyalar, qurumlar. Yəni ümumi belə deyək də problemlər fonunda məsələn bu məsələn seçki mitingi deyil də bu insanların sosial problemləri ilə bağlı məsələlərdir. Həm sosial, həm də siyasi problemlər. Siyasi və sosial problemlər məsələlərdir. Yəni, nəyə görə bu məsələdə bir araya gələ bilmir müxalifət? Yəni,
belə deyək də, burada namizədlərin müəyyən olunması, seçkilərə gedilməsi kimi çətin proseslər yoxdur. Sadəcə olaraq burada bir məsələ var ki, insanların bəli, sosial etirazını bildirmək üçün bir araya gəlib bir aksiya eləmək olar, amma edə bilmir. Yəni, nəyə görə? Yox, məsələn, siz Milli Şura olaraq hansısa partiyalara, qurumlara birbaşa təklif göndərirsinizmi? Mən elə gəlir ki, ayrı-ayrı qurumlara, partiyalara təklif göndərməyə ehtiyac yoxdur. Əgər Respublika ümumxalq mitingi elan olunubsa, bu etiraz mitingidirsə, cəmiyyətdə baş verən hadisələrə cəmiyyətin adekvat reaksiyasıdırsa, buna kiməsə ora dəvət göndərməyə ehtiyac yoxdur. İstənilən qurum, əgər miting elan edirsə, təşkilatçılığını öz boynuna götürürsə, digər siyasi təşkilatlar, qurumlar da istəyirlərsə bu mitingə fəal surətdə qoşula bilərlər. Mən isə bilirəm ki, müvafiq halda mitingin və yaxud da iştirakçıların ayrı-ayrı partiyalara bölünməsi, kimlərəsə dəvətnamə göndərməklə, təklif göndərməklə o mitingdə iştirakçılarının təmin olunmasına ehtiyac yoxdur. Hər kəs istəyirsə, bugünkü gün mitingə ehtiyac duyursa, orada deyəcək sözü varsa və yaxud da ki, hakimiyyətə mitingin əsas məqsədlərindən biri də əhalinin kütləvi şəkildə orada iştirak etməsi ilə, yəni insan çoxluğunu təmin etməkdir ki, hakimiyyət də başa düşsün, görsün ki, etirazçılar həddən artıq çoxdur. Mən ona görə də hesab edirəm ki, dəvətindən asılı olmayaraq istənilən yəni, şəxs hamıya açıqdır. Bəli, hamıya açıqdır. Yəni, açıqdır. Yəqin ki, biz müraciətlərimizdə də yəni hamıya açıqdır. Yəni onda belə çıxır ki, məsələn, Qudrət Həsənquliyevin partiyası da Hafiz Aziz, onlar da gəlib iştirak edə bilərlər, onlar da gəlib tribunadan söz ala bilərlərmi yəni? Mən düşünmürəm ki, nə Qudrət Həsənquliyev, nə Hafiz Haciyev o mitingə gələcəkdir. Lakin ümumiyyətlə, dediyim kimi, hər kəs mitingə gəlib iştirak edə bilər və orada da kiminsə çıxışına qadağa qoyulmayıbdır. Mən düşünürəm ki, bəli, Hafiz Haciyev də sabah mitingə gəlsə, biz onun miting iştirakçıları sırasında olmasına etiraz edə bilmərik. Buyurub gələ bilər. Və istənilən adam da, yəni əgər mitingin siyasi motivinə uyğun olaraq çıxışlar etmək istəyirsə, buyurub gələ bilər və çıxış edə bilər. Heç kimə qadağan yoxdur və mən düşünürəm ki, bu miting siyasi qüvvələr arasında həm də birləşdirici bir mövqe yaradacaqdır, ideya verəcəkdir. Özünü müxalifət hesab edən siyasi qüvvələr də partiya şəklində də iştirak edə bilərlər, qrup şəklində də iştirak edə bilərlər və fərdi qaydada bir insan kimin, vətəndaş kimin mitingdə gəlib iştirak edib öz fikrini cəmiyyətdə kütlə şəklində tələb edə bilər, qoya bilər, ishar edə bilər. Bir də cəmiyyətdə yəni insanlar da insanlar içərisində mitinglə bağlı müxtəlif belə deyək fikirlər var. Məsələn, deyirlər ki, bunun bir xeyri olmayacaq. Yəni, dəfələrlə belə olub bu formatda mitinglər. Amma heç bir xeyri olmayacaq. Siz, yəni ki, bax, cəmiyyətə nə mesaj vermək istəyərdiniz? Yəni, nə xeyirləri ola bilər? Bu aksiyaların, məsələn, bu aksiyanın cəmiyyətə hansı xeyri ola bilər ki, yəni insanlar deyirsiniz, gəlib burada iştirak eləsinlər. Məsələn, siz burada nəyə ki, məsələn, bu problemlər həll oluna bilər, əgər siz iştirak edin. Çünki cəmiyyətdə bir ümidsizlik var. Yəni, onlar deyirlər ki, gedirik, məsələn, illərdir ki, bu davam edir. Heç bir burada bir xeyir yoxdur, bir nəticə yoxdur. Yox, mən hesab edirəm ki, nəticə yoxdur. Hər bir halda vətəndaş hakimiyyətə öz gücünü, öz sözünü demək üçün miting bir alətdir, vasitədir. Hər halda biz mitingin kütləviliyini təmin edəriksə, yalnız bu kütləviliyin özü hakimiyyətə böyük bir mesaj olar. Yəni, vətəndaş sənin hakimiyyətindən, sənin idarəçiliyindən narazıdır. Əlbəttə ki, biz bugün 50 minlik, 60 minlik bir miting təşkil etsək, hakimiyyəti silkələməyə nail olarıq. Hakimiyyət, əgər yadınıza salım ki, keçən ilin sentyabr ayında Milli Şuranın həyata keçirdiyi izdihamlı mitingdən sonra hakimiyyət olduqca geriyə addımlar atdı. Öz hərəkətlərini ölçüb biçməyə başladı. Baxırsınız, repressiyaları qüvvətləndirdi. Yəni, bütün bunlar onu təsdiq edirdi ki, doğrunda hakimiyyət mitingin keçirilməsindən yəni, təşvişə düşür, narahatçılığını ifadə edir. O demək deyil ki, biz 20-30 minlik bir kütləvi miting təşkil edirik. Bu, hakimiyyətin heç bir buna reaksiyası yoxdur və yaxud da bunun nəticəsi yoxdur. Qətiyyən, elə mən düşünmürəm,
Birinci, keçirilən mitinqlər cəmiyyətin bir oyanmasıdır, cəmiyyətin silkələnməsidir. Yatmış cəmiyyətin, yəni baş verən hadisələrə reaksiyasıdır. Yəni o göstərir ki, cəmiyyət heç də baş verən hadisələrə laqeyd qalmaq fikrində deyil. Yəni mitinq birinci bunun ifadəsidir. Sosial şəbəkələrdə də bu və şəxslər fərdi qaydada baş verən hadisələrə öz reaksiyalarını bildirib, etirazlarını bildirirlər. Lakin mitinq kütləvi bir etiraz aksiyasıdır və əhalinin çox toplanması hər bir halda mitinqin öz məqsədinə nail olması kimi qiymətləndiririk biz. Bir də belə deyək, mən əsasən müşahidələrimi bildirirəm, yəni cəmiyyətlərin çox hissəsindən fikirlər. Bir də belə bir deyim də var ki, yəni deyirlər ki, nə bilim, hökumətdən yəni, niyə icazə alınmalıdır, niyə belə deyək, onların dediyi yerdə olmalıdır, nəyə görə Milli Şura belə deyək, özü daha yaxşı yerdə, daha münasib yerdə miting təşkil eləmir? Təşkil eləmir düzgün deyil. Əslində biz istərdik ki, hakimiyyət bizə azadlıq meydanını miting keçirmək üçün icazə verəydi və burada inandırım ki, sizə azadlıq meydanında miting keçirmək icazə verilsə, Bakı şəhərində ən azı 200-300 min nəfərin iştirakı ilə izdihamlı mitinqlər keçirmək mümkündür. Lakin çox təəssüf ki, bilirsiniz ki, sonuncu 25 ildir ki, hakimiyyət, rejim insanların sərbəst toplanmaq hüquqlarını əlindən alıbdır. Mitinqlər keçirmək qadağan olunubdur. Əlbəttə ki, biz də istəyərdik ki, heç kimdən icazə almadan istədiyimiz şəhərin istənilən yerində, daha çox şəraiti olan istənilən yerində mitinqlər keçirək, miting keçirilməsi elan eləyək və cəmaat da sərbəst sürətdə o mitingə gəlsinlər. Çox təəssüf ki, reallıq bu gün başqadır. Yəni bilirsiniz ki, mitinqlərdən sonra mitinqlərə kimin də hakimiyyət tərəfindən, rejim tərəfindən miting təşkilatçılarına, iştirakçılara qarşı zorakılıq tədbirləri, repressiv tədbirlər həyata keçirilir. Miting təşkilatçılarından yüzlərlə insan həbs alınır, polis orqanlarında saxlanılır ki, miting keçirilməsində bu və ya başqa şəkildə maneçilik törəsinlər. Və biz məcburiyyət qarşısındakı əhaliyə qarşı fiziki zorakılıqlar tətbiq olunmasın deyə biz hakimiyyətdən yəni razılıq almaqla mitinqlər keçiririk. Bir də ki, qanunvericiliyin özünə əlavə olunubdur. Baxmayaraq ki, qanunvericilikdə əsas norma bundan ibarətdir ki, miting təşkilatçıları mitingin vaxtı, yeri barəsində hakimiyyətə xəbər göndərməklə, xəbər verməklə miting keçirməyə hüquqları var. Lakin bilirsiniz ki, buna baxmayaraq qanunvericiliyi həmişə rejim tərəfindən kobud sürətdə pozulur və biz ona görə də məcbur qalırıq ki, əhaliyə qarşı fiziki zorakılıqların, tətbiq olunacaq fiziki zorakılıqların qarşısını almaq məqsədi ilə miting keçirmək üçün rəsmi razılıq alaq. Yadınıza gəlir ki, bir neçə gün bundan qabaq Rusiyada, Belarusiyada kütləvi, Rusiya nəinki təkcə Moskva, Sankt-Peterburq şəhərlərində, digər şəhərlərində kütləvi aksiyalar keçirildi və bu aksiyaların bir neçəsində məhz müxalifət hakimiyyətdən rəsmi razılıq almaqla həyata keçirdi və düşünürəm ki, belə hallarda artıq hakimiyyətin mitingə qarşı fiziki zorakılıqlar tətbiq etməsi, miting keçirməsinin qarşısını alması çətinləşdirir və sonradan bizim məhkəməyə müraciət edərək hüquqlarımızın tətbiqinə, hüquqlarımızın bərpasına kifayət qədər qanuni əsaslar yaranır. Ona görə də miting keçirilməsində razılıq alınmasını elə bir mənfi şey hesab eləmirəm. Yəni bu hakimiyyət qarşısında geriyə çəkilmək kimi qiymətləndirmirəm. Bu bugünkü gün qanunvericiliyin tələbidir və əsas məsələ bizim miting keçirib hakimiyyətə öz sözümüzü çatdırmağımızla bağlıdır. O ki qaldı bu razılıq alınması bu sonrakı məsələsi və o qədər də vacib olmayan bir məsələdir. İndi bayaq qeyd edədiniz ki, Rusiya və Belarusda da mitinqlər keçirilib, yəni hökumətə qarşı. Bu mitinqlərin də belə deyək, Milli Şuraya bir stimul oldumu? Yəni ki, siz baxdınız, yəni bu adətən bizdə həmişə görmüşük ki, yəni qonşu ölkələrdə nəsə dəyişikliklər olunur, bu insanları daha çox ruhlandırır daha, və bu mitinqlərin də bir təsiri oldumu? Yəni ki, bu qərarı qəbul eləməkdə. Deyim ki, əlbəttə ki, sizdən razıyam ki, əlbəttə qonşu ölkələrdə mitinqlərin keçirilməsi və bu bunlar barədə informasiyanın əhaliyə çatdırılması əhali arasında müəyyən təsirə malik olur. Ki, qonşu dövlətlərdə nə üçün, məsələn, belə bir miting keçirilməsi həyata keçirilir, əhali sərbəst sürətdə öz iradəsini ifadə edir. Nə üçün də bizdə süskünlük hökm sürür uzun müddət. Əlbəttə ki, bunun rolu var. Lakin buna baxmayaraq, bizim miting keçirmək istəyimiz hələ ilin əvvəlindən
mövcuddur. Bundan başqa Milli Şura Koordinasiya Mərkəzinin demək ki, qərarları var ki, ayrı-ayrı dövrlərdə, yəni yaz dövründə mitinqlər keçirilməsi, yayda, payızda mitinqlər keçirilməsi əvvəldən planlaşdırılır. Bizim planımızda əvvəllər də vardı ki, mitinq keçirməyi və özü qeyd etdiyiniz kimi artıq bir aydan artıqdır ki, bu biz cəmiyyətə belə bir mesaj, yəni mitinq keçirilməsinin, cəmiyyətdən gəlməsinin aydınlaşdırılmaq üçün sorğular vermişdik sosial şəbəkələrdə və əhali də mitinqin keçirilməsini hiss etdi ki, tələb edir. Və bu tələb yəni cəmiyyətdən gəldi. Bəs Namizəd bəy, bayaq bir də fikirdə qeyd etdiniz ki, mitinqlərdən öncə Milli Şura üzvlərinə belə deyək də təzyiqlər olur. İndi necədir vəziyyət? Yəni sizə bir hansısa bir məlumat daxil olub, yəni üzvlərinizdə yenə təzyiqlər başlayıb mı? Hələlik heç bir təzyiq yəni hiss etməmişik. Qeyd edim ki, mitinq keçirilməsi barədə qərar yalnız dünən koordinasiya mərkəzində, Milli Şuranın koordinasiya mərkəzində qəbul olundu və əhaliyə elan olundu. Və hələlik biz rəsmi məktubla bu günlərdə biz Bakı şəhər icra hakimiyyətinə müraciət edəcəyik ki, mitinqin vaxtı barəsində onları xəbərdar edək. Lakin hələlik hakimiyyət tərəfində bizə qarşı mit təşkilatlarına qarşı, Milli Şuraya qarşı elə bir təzyiq hiss etmirik. Ancaq hələ aprelin 9-dan çox var. Lakin hər hansı bir təzyiqə baxmayaraq biz mitinq keçirmək əzmindəyik. Ayın 9-unda, yəni məhsul stadionunda saat 15:00-da öz mitingimizi keçirəcəyik və mən tam əminəm ki, ölkənin müxtəlif təbəqələri, əhalinin müxtəlif təbəqələri bu mitingdə fəal şəkildə iştirak edəcəklər. Biz izdihamlı miting keçirib öz qüvvəmizi hakimiyyətə göstərməyə nail olacağıq. Bildirdiniz ki, Baş Şəhər İcra Hakimiyyətinə müraciət edirsiniz. Orada bir ünvan göstərirsiniz məhsulsa. Çünki mən bildiyim qədər də adətən bir neçə ünvan göstərir Milli Şura. Bəli, Azadlıq Meydanı da daxil olmaqla biz bir neçə ünvan göstərəcəyik. Hakimiyyət bunların hansına razılıq verərsə, biz orada istənilən yerdə... Deyə bilərsiniz mi hansı yerləri təşkil edirsiniz? Azadlıq Meydanı, Nərmanov metro stansiyasının ətrafı, Baksovet ərazisində də keçirmə, yəni bir neçə ünvan göstəririk. Son zamanlar bildiyiniz kimi, çox təəssüf ki, müxalifəti sıxışdırıblar bu məhsul stadionuna. Lakin biz məhsul stadionunu doldura bilsək, yəni kütləviliyini, mitinqin kütləviliyini 50 min orada əhalinin toplaşmasını təmin edə bilsək, növbəti mitinqlərimizi Allah qoysa Azadlıq Meydanında keçirərik. Bəs ola bilər ki, məsələn, icra hakimiyyəti mitinq üçün müxalifətin istəmədiyi bir yeri verir. Məsələn, biz şahid olmuşuq, o hətta Bibi Heybəti də veriblər. Müxalifət orada, İctimai Palata yadılmadı, bir neçə mitinq elib. Bəli, keçirmişdik oradan. İndi belə bir hal olsa, yəni mitinq üçün Bibi Heybəti verirsə və yaxud da başqa bir müxalifətin razı olmadığı bir ərazini verirsə, gedib orada mitinq eləyəcəksiniz, yoxsa başqa bir planınız var? Yəqin ki, belə bir cavab olsa, yəni bizi qani edən və yaxud da müzakirələrə səbəb ola biləcək belə bir cavab verirlərsə, biz yəqin ki, bunu Milli Şura Koordinasiya Mərkəzində ətraflı müzakirə eləyəcəyik. Hesab edirəm ki, məhsul stadionda miting keçirməyə biz nail olacaq, ən azı məhsul stadionunda. İndi müraciətdə göstərdiyimiz digər ünvanlar daha yaxşı, daha əhalinin gəlməsi üçün daha münasib olan bir yer verilərsə, orada biz yəqin ki, daha geniş bir əhali kütləsinin təmsil olunduğu izdihamlı bir miting keçirərik. Deməli, bir məsələ də var. Adətən Milli Şura mitingini, Milli Şura yox, ümumiyyətlə istənilən müxalifət qurumları, yəni bundan əvvəl olan birliklərdə, yəni elə bil ki, sezonlu xarakterli olur. Yəni bir neçə miting olur, daha sonra mitinglər dayanır. İndiki planınız nədir? Yəni məsələn, aprel ayında 1-2 miting edib yenidən hər hansısa bir hadisələri gözləmək, yoxsa ki, bu dəfə fərqli bir ideyanız var, yəni davamlı mitinglər hər hansısa bir nəticəyə nail olana qədər nəsə eləmək istəyirsiniz? Yəni, indiki planınız nədir? Çox sağ olun bu suala görə, bəli, bəli. Biz planlaşdırırıq ki, demək, növbəti biz mitingimizdə, növbəti keçirəcəyimiz mitingin vaxtının barəsində də əhaliyə məlumat verək. Yəni, əgər bizim mitingimiz müsbət mənada alınarsa, kütləvilik təmin olunarsa, yəni, əminəm ki, bu belə olacaqdır, biz mitingin sonunda növbəti miting barəsində də məlumat verəcəyik. Sizin sualınıza gəldikdə isə qeyd edeyim ki, əgər cəmiyyət mitinqlərin ardıcıl keçirilməsini tələb edirsə və bunu
mitinqə gəlməsi ilə nümayiş etdirirsə, bəli, mitinqlərin ardıcıl olmalıdır. Bu təcrübələrdən də, keçən illərin təcrübələri də yaxşı göstərirdi ki, kütləvi mitinqlərə, yəni bir neçə hətta 100 minlik əhalinin iştirakı təmin olunan mitinqlər bir mitinqdən nail olmaq mümkün deyil. Yəni ardıcıl mitinqlər keçirilməklə belə bir yüksək nəticəyə gəlib çıxarıq və mən arzu edirəm ki, və əhaliyə də müraciətim ondan ibarətdir ki, mitinqlərdə fəal iştirak eləsinlər, öz etirazlarını bildirsinlər, açıq şəkildə bildirsinlər. Bugünkü gün cəmiyyətdə baş verən hadisələr, hakimiyyətin öz başınalığı, cinayətkarlığı, korrupsiya, baş alıb gedən korrupsiya, atılan əhali antimilli addımlar göstərir ki, tam əmin şərait imkan verir ki, əhalinin bütün təbəqələri, hüquqları pozulmuş təbəqələri mitinqdə iştirak, fəal surətdə iştirak etsinlər, öz etirazlarını açıq şəkildə bildirsinlər. Oldu Namizəd bəy, studiyamıza gəldiyinizə görə sizə öz təşəkkürümü bildirirəm. Beləliklə, bizə ayrılan efir vaxtı burada sona yetdi. Sağ olun, hörmətli tamaşaçılar, növbəti görüşlərə dək. Sağ olun.